yazılmış bir günün qeyd edilir, 33-cü il dövrünü qeyd edilir. Deməli 90-cı ilin bir qanlı şənbəsində, yanvarın bir soyuq günündə bildiyiniz kimi Azərbaycan hələ onda SSR hökumətinin, SSR dövlətinin tərkibində olarkən xalqımızın, millətimizin heç bir şəxsinin gözləmədiyi bir məqamda bizim millətə belə deyək də, gecə yarısı 19-dan 20-sinə keçən günü bir divan tutuldu. Mən buna divan deyərdim. Nəyə görə? Çünki insanlar elə bilirdilər ki, bizim ordumuz bizə qarşı necə deyərlər, silah tətbiq eləməz. Yəni hətta güllənsə ilə azadlıq meydanında, indi gördüyünüz azadlıq meydanında. Yəni hər gün o ərəfədə mitinqlər keçirilirdi. Mitinqlərin də səbəbi o deyil ki, o ərəfədə ermənilər bizim indiki toxana meşəmiz var Şuşada. O toxana meşəsində müəyyən ağacları kökü yəni yaşı çox olan ağacları kəsmişdilər. Buna qədər də müəyyən qədər hadisələr olmuşdu ki, o hadisələr nəticəsində Ermənistandan bizim həmvətənlərimiz öz bədə-baba torpaqlarından qovulmuşdular və o proses bir start götürülmüşdü. Yəni bizim millət hələ onda elə başa düşürdü ki, biz bir dövlətik, yəni ermənilər də özümüzə yaxın bilirdi. Elə bilirdi ki, onlar da bizim ürəyimizdədirlər. Onlar da bizim kimi yəni sadəlövdülər. Yəni ola bilsin ki, orada müəyyən bir qism ekstremizmlə məşğuldu da. Yəni elə fikirləşirdi. Amma sən də mən bunların deməli tarixində belə bir proyekt olub ki, yəni türk sizin düşməninizdir. Ermənilər həmişə bunu fikirləşirlər ki, türklər bizim düşmənimizdir və öz dünyaya gəlmiş balaca uşaqlarının hətta qulaqlarına da onu necə pısıldamaqla uşağı böyüdürlər. Və bunun nəticəsi idi ki, artıq 88-ci ildən ilk dəfə Naxçıvanla sərhəd kəndlərdə bu hadisələrə start verilmişdi. Sonradan bu gəldi çıxdı Şuşaya, Laçına və belə-belə müəyyən qədər özünüz bilirsiniz ki, 1-ci Qarabağ müharibəsi zamanı bizim nə qədər torpaqlarımız işğal olmuşdu. Bu nə qədər isə ən birinci olan bu hadisələrin başlanğıc nöqtəsi, xalqın dirənişi, yəni etirazı Rusiya imperiyasına, yəni belə deyək də, Sovet imperiyasına olan dirənişi ondan ibarət idi ki, biz bir milli də torpağımızı heç kimə verməliyik, azadlıq istəyirik. Yəni, o zaman mən özümü deyirəm, 12 yaşım vardı, biz orta məktəbdə oxuyurduq, mən təhsil aldığım məktəb, indiki məzun olduğum məktəb yerləşirdi Xocalı Harayı abidəsi var, görmüşsünüz yəqin ki onu. Bir gün indi inşallah, haçansa biz indi növbəti ekskursiyalarımızda biz o tərəfə də gedərik inşallah sizi Bakıya apararıq. Biz orada oxuyurduq, yəni o məktəbdə bu hadisələrə necə deyirlər, yaxın bir ərazidə yerləşirdi. Yəni biz görürdük, gündə hər gün miting, yəni hətta onda bütün məsələlər öz